Senden soruşuram Tural, niye gelmişsin? Salam Rəfiqə xala. Salam, ne olur? Dilara ilə danışmaq istəyirdim. Nə məsələdir? Danışlasa heç nəyimiz yoxdur. Dilara xahiş edəm də bir dənə danışardıq. Mən bilmirəm nə olub. Amma qızımın xətrinə dəymişəm. Ona görə də işə də gəlmək istəmir. Bildim Rəfiqə xala, amma yəni ciddi bir şey olmayıb da Dilara. Dilara. Ay Dilara. Anladım, ey başa düşdüm. Mən bilmirəm nə olub. Amma deyəsən bəşk xətrinə dəymişsən. İnciyib səndə. Heç işə də getmək istəmir. Bildim də Rəfiqə xala, yəni böyük bir şey deyil. Bir dənə icazə verin, mən danışım da onunla. Bəlkə lazım deyil. Lazımdır. Görsən, özü də çıxdı getdi, istəmədi danışmaq. Bildim də, indi bir dənə mən danışım, narahat olmayın da. Of, yaxşı, keç. Necəsiz, Yaşar müəllim? Yaxşıyam. Amma tanımadım. Bilirəm. Adım Azərdir. Çox gözəl. Azər. Tahir. Yaşar müəllimin oğlusu. Hə. Amma heç Turalı oxşamırsan. Turalı tanıyırsan sən? Hə. Bu yaxında görüşmüşdük. Buyur, əyləş, əyləş. Eşidirəm, nə məsələdir? Özümü pristavit elədim. Adım Azərdir. Bildim. Bu yaxınlarda Turalla görüşüb danışdım. Ancaq nədənsə mənə inanmadı. Ya da qəbul eləmədi. Dedim, elə gəlim sizinlə danışım. Hazır qaqaş da buradaykən, deyirəm, bir yerdə bu məsələni razurulit eləyək. Nə deyirsiniz? Eşidirəm. Mən sizin avtosalonun sahibiyəm. Onu dayı oğlum sizin qohumdan alıb. Sonra mən getdim, öyrəndim ki, niyə ucuz alıb. Hopşun, bu sizi alladıb. İndi sən nə istəyirsən? Mən Turalla danışdım. Nədən sonra hazırlıq vermədi? Ona görə gəldim ki, danışaq. Təklifin nədir? Təklifim? Mən sizə şəriklik təklif edirəm. Nə? Hə, qədər. Çox ucuz satmışsınız. Dəyərindən də ucuz. Ona görə də istəyirəm ki, bu işi bir yerdə şərik kimi aparaq. Olar, Dilara. Olmaz, sən gedəcəksən. Yox. Daha onda niyə soruşursan ki? Nə bilim, elə belə. Necəsən? Əla.
Super. Hatta derdim ki belə olmamışam. Həmişə yaxşı ol. İşe niye gelmem sen? İş söhbəti mənim için bağlanıb. Yaxşı da Dilara da. Mən valla sənə belə dəymə düşər bilməzdim. Elə deyil. Bəs necədir? Bir dənə sütbə qışqırdım, xatirbə deyildi. Hələ də başa düşməmisənsə, nə deyil? Nəsə, Tural, get. Danışmaq istəmirəm. Valla doğrudan başa düşmürəm. Bir dənə sən mənə doğru düzgün başa sal görüm, nədir söhbətdə? Niyə xatirbə deyib? Elə bilirsən, məsələ təkcə üstümə qışqırmağındır. Bəs nədir? Bilmirsənsə deyim. Buyur. Mənə qarşı elədiyin hörmətsizlik sayılmazlıq. Niyə elə fikirləşsən? Hı? Niyə də fikirləşməyim? Dilara qurbanım, normal başa saldı. Allah haqqı başa düşmürəm. Hə, düşmürsənsə deyim. Aha, de. Düzdür, mən işə gələndə səni məcbur elədim. Yox, öyle bir şey yoxdur. Sen... Gözdə sözümü bitirim. Ama işə gələndən sonra sən mənə qarşı hörmətsizlik elədin, saymazlıq elədin, diqqətsizlik elədin. Sayım? Dilara, niyə elə deyirsən? Elə deyil. Bax, zəng eləyirəm, telefona cavab vermirsən. İşə gəlmirsən, xəbər eləmirsən. Elə deyilsə, dünənki elə deyil. Bildim də bildim. Haradasa düz deyirsən, yaxşı. Amma yəni, tam o dövrdə. Haradasa? Məncə mən düz deyirəm. Elə bilirsən, sevgimi etiraf eləmişəm deyə qürursuzam. Yox, mən elə şey demədim ki. Amma... Yaxşı ki, etiraf eləmsin. Bir dəqiqə dayan görüm. Sən niyə gəlib bizə belə bir jest edirsən? Məsələ sizdə deyil ki, Yaşar müəllim. Sizin yerinizdə kim olsa, mən yenə öz divizyonumu eləyəcəyim. Məsələ məndədir. Söhbət ondan gedir ki, mən öz həyatımı düz yaşayan oğlanım. Və bu hərəkət də sizə qarşı olunan Yuvajeniyadır. Qaytardı onu da. Yox, qaqaş. Onu da eləyə bilməyəcəm. Onda da dayıoğluya qarşı haqsızlıq eləmiş olaram. İndi o bazar qanunlarına uyğun hərəkət edib də. Biraz aşağı, biraz yuxarı alıb. Ancaq məsələnin başqa tərəfi də var. Sizə qarşı olan hörmətsizlik. Tural niyə razı olmadı ki? Nə bilim, valla. Dedi, mənim üçün o məsələ bağlanıb. Əgər Tural elə deyirsə, deməli elədir. O avtosalonu mən Turala vermişdim. Nə söhbət bağlanıb, papa? Qardaş adı necə oldu? Azər. Azər. Bax, Azər bizə belə bir jest eləyib. İndi sənə deyirsən ki, söhbət bağlanıb. Bunu öz aramızda danışarım. Baxın da. Mən sizə öz uvajeniyamı göstərdim. Bundan sonraki sizlikdir. Sağ ol. Çox sağ ol. Amma lazımdır. Necə məsləhətdir? Qardaş, sən bir dənə mənə telefon nömrəmi ver.
Nə vaxt nə lazım olsa zəng elə. Gözləyəcəm. Tanışlığımıza sevindim Yaşar müəllim. Mən də. İndi jestimi qəbul eləsəz də, eləməsəz də, mən öz hörmətimi göstərdim. Çox sağ ol. Sağ ol. Sən ağıllı olmansan. Sənə inanıram. Başa düşmədim, nə demək istəyirsən? Yəni deməyim o idi ki, sən mənlə səmimi olmasan, çox sağ ol ki, mənlə səmimi olmasan, yəni sənə səmimi olmağın mənim xoşuma gəlir, onu demək istəyirəm. Görürəm. Dilara, yəni, əslində sən düz deyirsən. Amma yəni, sənin üstübə qışqırmağın, bunu bizim şəxsi adiyyatı yox da, bilirsən, bu aralar biraz əsəbim körranıb. Bizim ailə daxili çox problemlərimiz var, onu da məndən yaxşı bilirsən. Yəni, bunun sənə heç bir adiyyatı yoxdur. Amma ən azından zəng eləyib deyə bilərsən ki, işə gələ bilmirəm. Ya, başa düşürəm sən müdürsən, mən işçi. Demirəm, şəxsi münasibətləri işə yansıdaq. Amma elə xırda nüanslar var ki, onlara diqqət eləmək lazımdır. Düz deyirsən, düz deyirsən. Bağışla. Bağışla deməklə bağışlamaq olmur. Təəssüf ki. Yaxşı, onda üzülürsən. Dolamısan məni? Yox, ciddi deyirəm də. Yəni, xətibə dəydimsə, bağışla. Bağışlamıram. Yaxşı dedilər ədə. Valla, mən doğrudan sənə xətibi çox istəyirəm. Yəni, sənə xətibi deymək istəmirəm. Görürəm, hiss olunur. Ədə, olmadı da sənki də. İndi mən nə deyirəm, indi əksin deyəsən mənə. Yox, təbii ki. Bağışla. Yaxşı da bağışla, ciddi deyirəm. Bugündən daha diqqətli olacağım. Ən azından, yəni, zəhinlərimə cavab verəcəm. Sən 100% dolamısan bugün mənə. Ay, da zibilə keçdik də. Olmadı ki, sənki də. Dur da, dur. Dur, hazırlaş, gedək. Hara? Hara deyirək. Ay, bələk, şivin başına da. Necə hara? Bugün gəlmirəm. Sabah gələrsən? Bax, hara. Bax, olmadı, bax, sənki. Bax, indi mən məcbur qalıb sənin yerivə adam tapmalıyam. Görürüm, yaman həvəsdirsə, mən başqası ilə əvəz eləməyə. Yaxşı, zarafat eləm. Zarafat eləm, amma gəl də, gəl. Gəl də oradan, gəl çıxaq gedək də. İşi tökülüm qalıb orada. Sabah gələrəm. Dəqiq? Bugün gəlmirəm. Yaxşı. Amma bugün gəlmədiyivə görə səni cərimələyirəm. Necə yəni? Necə yəni deyəndə ki, biz bu işi mən görəcəm də sənin yerimə. Pulu da özümə verəcəm. Sən mənə əlavə ödəniş eləməlisən. Niyə xeyr ola? Çünki xatırmə dəymişsən. Yaxşı, yaxşı. Heçsən. Gedim görüm, nə indirəm də. Nə bilməyəm. Nə bilməyəm. Nə kitab oxuyursan? Çox maraqlısa, gəl bax. Yox, elə burdan desən kifayət edir. Yaxşıları, nəsə, getdim mən. Görüşərik, özü bə yaxşı bax. Sağ ol. Tural,
Ne oldu, danıştın? He, danıştım. Dediğim kimdə ciddi bir şey yox idi, bir anlaşılmazlıq idi, barışdıq. Nə dedi, Dilara işə çıxacaq? Bugün yox, amma sabahdan çıxacaq. Amma mən istəmirəm Dilara işləsin. Necə, başa düşmədim. Elə işitdiyin kimi. İstəmirəm orada işləsin. Bunun xüsusi bir səbəbi var, yoxsa? Yox, elə bir səbəbi yoxdur. Sadəcə Dilaranın ixtisası deyil. Həm də ki, mən onu daha yaxşı yerlərdə görmək istəyirəm. Yəni, mən eyni şey Dilaraya demişəm. Amma o mənə dedi ki, işləmək istəyirəm, mən də dedim, gəl. Tural, elə ki, Dilara sən yanda işləməsin. Yox, Rəfiqə xala, mən elə bir şey deyə bilmərəm. Yox da, oğlum, mən istəyirəm ki, sən deyəsən. Yox da, Rəfiqə xala, xahiş edəm səndən. Təzə barışmışıq da, eləmə də belə şey. Mən nə deyir, özümü sən deyil. Yaxşı, nə deyirəm ki, mən özüm onu sənin yanına çıxartdıraram. Soruşmaq ayıb olmasın, bu, mənə qarşı bu aqresiya nədir, niyə? Yox, nə aqresiya? Heç bir aqresiya yoxdur. Sadəcə belə lazımdır. Nə bilim, elə evə gələndən mənə qarşı biraz aqresivsiz. Yox, yox, biraz halım, ovqatım yaxşı deyil. Bir də Dilaraya görə, açığa. Başa düşdüm, heç də. Neysə də, mənə başqa sözünüz yoxdursa, mən gedim. Sağ salamat, yaxşı yol. Sağ ol. Mənim sözümün sənə üçün heç bir dəyəri yoxdur. Nə dəxli var, Emo? Çox dəxli var. Mən deyirəm razılaşaq, sən deyirsən yox. Ay, bala, heç kim, heç kimə belə jest eləmir. İnsanıq da ona görə də adam şübhələnir. Niyə şübhələnirsən? Sənin şirkət və şəriyi gəlmir. Adam öz avtosalonunu bizə şəriyi çıxardır. Fərqi nədir? Fərqi çoxdur. Gəlsən, indi işlərimiz yaxşı getmir, amma zamanla düzələr. Düzəlməsə necə? Niyə düzəlmir ki? Belə getməyəcək. Düzələmirsən. Özə mənə yandıran bir sənin nədir? Sən birinci Turalın fikrini öyrənirsən, ondan sonra özün nəsə deyirsən. Hə, Turalın fikrində qalsa, mən də o fikirdəyəm. Amma məni başqa şey maraqlandırır. Niyə bu barədə Tural mənə heç nə deməyib? Niyə? Uşaqlıq edir ya, məncə razılaşmalıyıq. Bunun bizə heç bir ziyanı dəyməyəcək, əksinə xeyri dəyəcək. A, bugünkü gündə kim-kimə belə şəriyilik təklif edir, hə? Elə şübhəli tərəfi də budur da. Sağlı görə, heç bir şübhəli tərəfi zadı yoxdur. Sadəcə biz hər şeydən hürkürük. Tahir, sən canım bağla bu söhbət. Mən bu söhbəti bağlamaq istəmirəm. Deyirəm, yəni ki, qutar da, qutar. Bitdi. Nə istəyirdin? İşləmək istəmirsə, ofisin birini verirəm sana da. İşlə də, nə istəyirdin? Düz deyirsən, mən işləmək istəyirəm. Amma şansı da əldən vermirəm. Heç bir şansları yoxdur, heç bir şansları yoxdur. Nəysə, buyur. Turala zəng eləyim, gəlsin. Danışaq. Tural, sən bizim ofisə keçə bilərsən? Baba, mən ofisdə deyildim. Çıxmışdım. Birazdan gələcəm. Hə, çıxmışsan. Onda qaydanda birbaşa məlumat almaya. Yaxşı? Yaxşı. Gözləyirəm. Nə deyir? Yoxdur, çıxıb arasa da. Gəlir indi biraz. Necəsən, qızım? Çox sağ olun, yaxşıyam. Siz necəsiz?
Sağ ol, yaxşıyım. Danışmaq istəyirdim səndən. Nə barədə? Uşaq. Uşaq barədə danışılsa heç nə yoxdur. Var, kızım, var. Niyə mənim yanıma gəlmədin ki? Nə edirsiniz? Uşağı deyirəm. Siz hardan bildiniz ki? Sən axırıncı dəfə mənim yanıma gəldin. Bax, onda başa düşdüm ki, sən yenidən uşağı aldırmaq istəyirsən. Sonra da maraqlandım, öyrəndim. Bildim ki, aldırmışsam uşağı. Lap yaxşı. Niyə mənim xəstəxanama gəlmədin ki? Çünki ora gəlsəydim, fikrimi dəyişdirəcəydiniz. Qızım, yadında saxla ki, mən hər şeydən əvvəl həkiməm. Və qərarlarımı da ona görə verirəm. Elə burada danışacaq. Yox, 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 keçin. Nə olub? Elə tərs səs baxırsan. Deyirəm, sən küsürlüyün elə bir saatlıq idi. Nə demək istəyirsən? Demək istəyirəm ki, bəs sən dedin ki, işə getməyəcəksən. Getmədim də. Bəs sabah? Sabah ki, gedəsən. Amma nə eləməyim istəyirsən? Mən Turala da dedim, indi sən özünə də deyirəm. Mən sənin orada işləməyinə razı deyiləm. Amma nə haq Turala ilə söz demirsən? Qulaq as, Dilarə. Mən sizin xoşbəxt olmağınızı istəyirəm. Siz niyə bunu anlamırsınız? Ay, balam, bu ölkədə başqa adam yoxdur. Gərək elə mənim rəfiqələrimin uşaqlarını sevəsiniz. Amma doğrudan qəribə adam sənə. Cəmaat deyir ki, övladların tanıdığın, bildiyim adamla yaxınlıq qursun. Sən də tərsinə deyirsən. Tərsinədir, hə? Çünki mən bunun sonrasını görürəm. Yaxşı. Nədir sonrası? Sonrası dava, qırğı, müsibət. Niyə elə fikirləşsin? Dilara, bunu anla da. Mən sizin ikinizi də xoşbəxt görmək istəyirəm. Amma onda icazə ver, hərə öz seçimini eləsin. Qurban olum, Dilarə. Məni Almazla düşmən eləməyin. Mən istəmirəm Almazla mənim aram pozulsun. Almaz mənim neçə ili rəfiqəmdir. Almaz ayrı, uşaqları ayrı. Bugün getmişdim də yanına. Az qaldı ki, mənim qolumdan tutub ata bayra. Niyə? Necə yəniyə? Sevilə görə də, Sevilin söhbətlərinə görə. Xətrivə dəyməsin, amma o düz eləyib. Mən də olsam o yerini elə eləyərdim. Adam padruqası necə belə bir söz deyə bilər? Ay, bala, başa düşündə nə olar? Almaz ayrı, uşaqları ayrı. Valla, hərəsinin bir cür xasiyyəti var. Oğlan bir cürdür, qızındakı xasiyyəti dəhşətdir. O vaxt yadındadır da, o Kamrana ərə gedəndə nə hoqqalar çıxartmadı. Onu Kamrana vermirdilər. Gah özünə nəsə elədi, gah ailəsi ilə dalaşdı, nə bilmi? O Turaldakı görəndə əsəbləşirəm. Mama, olan olur, keçən keçib. Hər şey qalıb keçmişdə. Sən niyə xoş deyirsən bu keçmişi eş eləməyə? Heç nə keçməyib, heç nə də bitməyib, Dilarə. Keçib, mama, keçib. Kamran mövzusu da bitib. Yaxşı, mən nə deyirəm ki, mən sənə mübahisə eləmək istəmirəm. Yaxın gələcəkdə görəcəksiniz. Mən sağ, siz də salamat.
Çok sağ olsun. Sağ olsun. Bilirəm sən hələ də məndən incəksən. Yox, yəni danışdıq, bağlandı da söhbət. Bəs nə vaxt deyəcəksin? Heç vaxt. Yəni mən heç kəsə hesabat vermək məcburiyyətində deyiləm ki. Amma yəni siz istəsəz deyə bilərsiniz. Problem deyil artıq. Bilsə də olar. Yox qızım. Mən heç kəsə işin demək niyyətində deyiləm. Yox, yəni ciddi deyirəm. Bilsin Tahir. Deyin siz ona. Bəs Tahir deyirdi ki, barışmısınız. Vaxt istəmişsən ondan. Mən? Məncə, yaxşısı budur. Siz gec olmamış onu dəlxanaya basın. Bəs necə oldu ki, sən dedin? Mənə yenə təcavüz eləmək istədi. Başqa yolum yox idi. Sən nə danışırsan, qızım? Bugün bilirsiniz, hara getmişdim. Anamla atamın yanına. Çoxdan da o qədər utanırdım onların yanına getməyə. Üzüm yox idi. Bugün getdim. Yalan ki, qızım heç. Bilmirəm ki, nə deyim. Yəni, demək istəyirəm ki, başa düşürsünüz siz mənim atamla anamın ölümünə səbəb olan birini mən necə bağışlaya bilərəm? Necə inandınız belə bir şeyə siz? Yox, qızım. İnanmaq deyəndə ki, yəni əslində biz də görürük ki, onun vəziyyəti yaxşı deyil. Hiss edirik hər şey. Baş xarabdır onun. Uzaq tutun onu məndən, xahiş eləyirəm. Gəldin? Gəl. Nə oldu müəllim? Öyrənə bilirsən işi. Niyə öyrənmirəm, hə? Mənə 2 gün vaxt lazımdır. Başa düşdüm. Nə oldu, bax, niyə yığmışdın? Sən haradaydın? Boş ver, ey, boş ver. İşim var idi bir dənə. Sən de göm, nə olur. Bir nəfər gəlmişdi, adı Azər idi. Kim? Azər. Yer o gün də səndən görüşüb. Mən başa düşmədim, o bura niyə gəlir ki? Hə? Mən ona sözümü demişdim axı. Düz eləyib gəlib də. Güya sən düz söz demisən, hə? Başa düşmədim, neynə mən idim ki? Adam jest eləyir. Bizə heç kimi jestsiz ad lazımdır, başa düşdün? Mən başa düşmədim, sən hələ fikirləşsən söhbəti? Hə? Mən ümid edirəm ki, sən mənə kim fikirləşsən, hə? Əslində, hə. Sənə kim fikirləşsən? Amma bayaqdan da Tahirlə danışıram, ona da haqq qazandırım. Yox, mənim başım çıxmır, hə? Bir gidiyən görməyin. Sizə şübhəli gəlmir bu söhbət? Mənə gəlir. Mənə yox. Sənə gəlməz də. Sən iş bilirsən nədir, hə? Çox hoflusu. Tahir, nəysə də, uzatma. Uzatma. Yəni, bir dənə oturun fikirləşin də, bir dənə ikimiz də fikirləşin. Bunu başa düşdük, sənə nə olur? Bir dənə fikirləş də, fikirləş ki, bir adam durduq yerə, niyə belə jest eləsin axı, hə? Niyə eləsin də, biri biz mədiyin görün. Abla, o da başa düşüb ki, bizi alladı bunlar da. Tahir, inansan, yəni sən deyirsən, mən 2 günə işi öyrənəcəm. Sən 2 günə bizim bütün işimizi batırasın. Təksi sən ağıllısan da. Hə, mən ağıllıyam.
Yaxşını görək, bəsdirin, bəsdirin, dalaşmayın. Başladılar yenə, başladılar. Baba, eşidirsən məni. Əgər mənim fikrimi soruşsansa, yəni mən razı deyirəm abi söhbətə, biləsən. Yenə də özüm bilərsən, qərar səndir. Otur, otur da. Yo, Azam abi, sizin yerine. Ha, kişi otur da, deyirəm. Özü mənə Azər müəllim demə. Azik de mənə, Azik. Yaxşı ol, Murax. Yaxşıdır, Davud, yaxşıdır. De görüm. Azik. Ay, sağ ol. Dilivi öyrəşdir. Nə oldu? Razılaşdırıb babası. Yox, razılaşmadı. O da oğlu kimi naz eləyir. Gündə bunlar bombadılar da. Kim kimə bu dövrdə belə jest edir, narsist deyirlər. Razılaşacaqlar da, Abad. Razılaşacaqlar. Baxma da indi. Bu cür predlojeniya ilə gedirəm üstlərinə. Şübhələnirlər. Mən də onların yerimdə olsam belə eləyərdim. Bəs indi nə edəcəksiniz? Nə edəcəksən, Davud? Bəs indi nə edəcəksən, Azik? Aziz sağ ol. O qaqaş bizə kömək eləyəcək. Hansı qaqaş? Tahircik. Onun əli ilə ailəyə yaxın olacaq. Sən mənə demədin, ailəyə niyə yaxın olmaq istəyirsən, məqsəd nədir? Biləcəksən, Davud. Biləcəksən. Simovsu övrəyim ya. Mən razı deyiləm. Buna görə də elə işlərimiz düz getmir. Tahir, xətribə dəymək istəmirəm. Amma sən başın əməlli başlı gedir, var biləsən. Aa, mənə bax, burada bir dənə baş gedən varsa, o da sənsən. Başa düşdün məni. Sən də bir əməlli danışdı. Ha, nə əməlli danışmıyor? Bunun nəyinlə əməlli danışmıyor mən? Ha, bu beyinsiz adam deyil. Sən də bunun sözü ilə oturub durursan, Allahın da olsun. Hə, belə baxıram. Belə baxıram ki, bu şərəklik var ha. Bunun nə ziyanı var? Cık, papa. Ha, mən də razı deyiləm. Razı deyiləm. Amma ikinci tərəfini fikirləşirəm də, o biri tərəfini. Yaxşı, tutaq ki, şərik olduq. Nə ziyanı var ha? Durduğumuz yerdə irəli düşürük də. O boyda ziyanlıq eləmişik, o avtosalonu Kamran şərəfsizə verməklə. Heç olmasa, indi bir balaca xeyrimiz olandır da, balaca. Ay, papa, sən mən şoka sarsan, sən niyə bizim ağırmayan başımızı ağırdırsan, niyə də sənə lazımdır bu, hə? Öz işimiz xoda düşür də, yavaş-yavaş. Nə? Öz işimiz var, hə? Hansı işdən danışdın, sən? Mallar da bir tərəfdən uğurlandı. Öz işimiz. Bildik də ərizə vermişəm də polisə də. İndi həll olunlar da məsələn, nə olub, niyə tələssin? Polisə ərizə verməklə də öyle. Hə, tutaq ki, verdim. Düşmanımız, zadımız yox deyil bizim. Nə bilək, ya ki, verdik? Mən nə bilim, mənim düşmənim, zadım yoxdur. Bəlkə sənin nəsə, kimdənsə, nəsə problemin var? Sən qətin rahat olma, mənim də heç kimlə işim yoxdur. Daha bilmirəm. Amma yəni bu söhbəti yenə fikirləş, ha. Bu yaxşı söhbətdir, biləsən.
Necə sən Hikmət? Tahir? Sənin nə işin var burada? Necə yəni nə işin var? Mən burada işləyirəm. Burada harda? Burada da burada. Papa bu yəklərin birini mənə verir. Doğrudan deyirsən, hə? Xoyat onunla. Anlayam işləməyim, hə? Bu zaman niyə hamısı belə qəribə reaksiya verir? Yox, qəribə deyilir. Sadəcə olaraq bilmirdim, ona görə deyilir. Bilmirdim, indi bil. Məliyar dadı yoxdur. Yox. Niyə? Nəsə olur? Yox, heç olmayıb. İcazə vermişəm. Niyə icazə verdim sənə? İcazə vermişsin, səbəb olmadı. Çox işləyirdi, yoruldu. Mən dedim ki, gel evə dincəl. Dəqiq olsun. Dəqiqdir. Bəs mənə niyə deməyib? Başa düşmədim. Siz danışırsınız ki? Təbii ki. Sənə xəbərin yoxdur. Neysə, neysə. Mən yedim. İşlərim var mən. Bəzində çox işləyirəm bu aralar. Davay, hələli. İşləmək lazım. İşləmək, işləmək. İş, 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 iş. Turan. Hə, Hikmət. Necəsən, haradasan? Papağın yanındayım, nə olub ki? Bura bax, bir söz soruşum. Tahir burada işləyir. Hə. Başa düşməyəmin, nə olub, ey, sən haradan bildin? Bura gəlmişdi, onu gör deyirəm. Sən yan va? Hə, mələyə soruşdu, çıxdı, getdi. Ağıllanmır da bu zibil. Bura bax, bunlar münasibət düzəlir. Hə, yox, nə düzəlməyin? Bəs deyir, axı danışırıq. Bəs danışır da, boş-boş da. Yaxşı, yaxşı. Heç sənə bunu dəqiqləşdirdim, yaxşı. Hələri. Davay. Sibil, ha? Qalmışıq bir cicin əlində. Nə olub, ə, yenə? Hə, nə olacaq? Deyə oğlum, gedib Hikmətin ofisinə. Mələyə görə, hə? Yox, başqa nəyə gecək ora? Hə, bəs bu mənə söz vermiş ki, mən ora getməyəcəm. Deyirəm, Aypa, sən də onun sözünə inanırsan da, Allah haqqı, sən də bir başqasan. Hə, əminliklə demişdi. Hə, nə əminliklə, nə danışsan, neysən, Aypa? Eşdirsən, o adamın məqsədi başqa deyil, nə bizə işləməyə gəlib bura bu, hə? Bircə dəqiqə daha özüm danışmayam ondan. Hə, götür. Bu da cavab verir. Əlimdə qalacaq, evə. Allah haqqı da əlimdə qalacaq, dəmək. Yaxşı, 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 yaxşı. Gəl əsəbləşmə, evdə danışarıq. Qarayız, Tural, eşitmirsən məni? Sevil. Nə olub qızım? Ha? Heç. Heç nə? Qızım, nəsə olubsa de. Eşitmirsən sən nənəm, nə olub? Mama, sənə bir sual vermək istəyirəm. Əlbəttə ver. Sən papanı sevib evlənmişdin. Bu nə sualdır? Heç. Sadəcə maraqlı gəldi. İndi bunu niyə soruşursan ki?
Doğrudan deyirəm, sadəcə maraqlı gəldi. Yani, necə oldu, necə evləndiniz? Sözün düzünü deyim ki, yox. Mən evlənəndə atanı sevmirdim. Məndə belə yavaş-yavaş zamanla yarandı sevgi. O necə olur ki? Zamanla sevgi də olur? Olur qızım, evlilikdə olur. Əsas da qadınlarda görəndə ki, sevgi ilə, qayğı ilə əhatələnmirsən, yavaş-yavaş sevirsən. Məndə də elə belə oldu. Amma sonra atanı elə bərk sevdim ki. Bəs papa? Papa çox sevirdi məni. Elə vaxt olurdu ki, günlərdən gəlib mənim evimin qabağında gözləyirdi. Gözləyirdi ki, mən bir dənə ona hə deyim. Bax, ona görə başa düşmürəm də. O boyda sevən adam necə oldu ki, bir dənə boşluğa düşən kimi özün başqa qadının qoynuna atdı. Amma o da səhvini başa düşdü də. Əsas odur. Özün deyirsən ki, boşluğa düşüb. Düz deyirsən, qızım. Boşluğa düşüb. Sənə bir sual verim, Sevil. Biz qadınlar 100 dənə ilə boşluğa düşürük. Zaman olur ki, sevgisiz qalırıq, diqqətsiz qalırıq, qayğısız qalırıq. Biz niyə boşluğa düşmürük, hə? Mən bu sualı sənin atana da vermişdim. Amma cavab tapmamışdı. İstəyirsən, mən cavab verim. Çünki biz qadınlar güclüyük. Düz deyirsən. Düz deyirsən. Sən çox güclü qadınsın. Bu yaşananlardan sonra ailəni bir yerdə saxlamağı hər qadın bacarmazdı, amma sən bacardın. Neysə. Neysə. İndi sən de görüm o sualı mənə niyə verirdin, he? De görüm nə olub. Heç, mama, heç. Sağ ol, mama. Ay, qız, eşitmirsən məni. Sevil! Buna baxıyor. Alo, Hikmət. Necəsən? Mən yaxşıyam. Sən necə oldun? Yaxşıyam məndə. Həmişə yaxşı ol. Alo, Sevil. Hə, buradayım. Nəsə olub? Yo, heç nə. Amma elə bir nəsə demək istəyirsən, hə? Sən haradasan? Nədir ki? Bir dənə sualıma cavab ver, haradasan sən? Evimizin qabağında. Hə, heç nə. Nəsə lazımsa dənəndə. Hikmət, sabah görüşə bilərik. Hə, əlbəttə. İstəyirsən, indi gəlim. Yo, elə sabah görüşərik. Yaxşı. Oldu. Sevil. Hə? Dəqiq, hər şey yaxşıdır. Hə, yaxşıdır. Yaxşı. Görüşərik. Dilarə. Ara gedirsən. Heç, biraz gəzəcəm. Kimlə? Tək. Başa düşmədim. Tək niyə gedirsən?
Kardeşin ölü. Gel aparım da sana. Yok. Özüm biraz tek gezmeyi istiyorum. Dəqiq tek gezirsin. Hə də. Mənə bak. Birden sevgilim falan olar ha. Bak kivizin də ayaqlarını qıraram bilmiş ol. Tökülmüşdü. Sevgili. Yaxşı get. Ama gez gelme. Yaxşı. Kızımı durmadan yığır. Sizce? Tahir. Ben bütün günüm böyle geçirdi. Sen narahat olmak için ben onunla danışacağım. Danışmakla düzelen şey değil Solmaz hanım. Bence bilmirəm ki neyim ki bu benden el çeksin. Dedim ki narahat olmadan ben danışıp halledeceğim. Danışarsınız. Ama xahiş edirəm, bacınızla da danışın. O gün gelmişti üstüme. Mən günahkar çıxardırdı. Almaz Tahir'i lap çok istiyorum. Ona göre onu bu vəziyyətinə dözə bilmir. Çok istiyor lap yaxşı. Mən ne inəmişəm ki, mənim üstümə niyə gəlir ki? Ağzından çıxan deyir mənə. Niyə deməlidir ki? Olan işte kızım. Olan işte. Necə hər şey belə sadə qəbul edirsin? Mən başa düşə bilmirəm sizi. Ne olan işdi? Niye beni günahkar çıxartmalıdır ki? Mən o mənada demedim, kızım. Bunun başka ne mənası var Solmaz hanım? Bak kızım, her şey keçib gedəcək. İnan mənə, bak unutulacak her şey. Vaxt olacak, Tahir özü de görecek ki sizin arazide için alınmır. O da bıraq da dayanacak. Her şey keçəcək, gedəcək, unutulacak. Bir de şeyden başka. Anamdan, atamdan başka. Ama siz deyirsiniz, ben onları da unudum, hə? Yox kızım, ben elə şey demedim kızım. Neyse Solmaz hanım, çok sağ olun geldiniz, benimle maraqlandınız. İndi xahiş edirəm, beni tək koyun, tək kalmak istəyirəm. Yaxşı kızım, ben gedim. Ama kızım unutma, benden sənə ziyan gelmez. Mənə güvənə bilərsin. Unutmaram. Hikmət, çörək yersən? Yox, birazdan yiyəcəm. Hə, yaxşı. Mama. Bacım. Dən, gəl də. Ayaq gələndə Dilara'yı gördüm yolda. Hə, lap yaxşı. Nə olub, kızın niyə kefi yoxdur? Əşi Dilara de, boş ver. Nə olub da, de görün. Dava eləmsiniz? Hə, biraz mübahisə eləmişik. Niyə? Nə bilmi? Özü yaradır da problemi. Niyə də, niyə yaradır, nə deyir? Nə bilim, bugün nəri demədi ki? İşe gitmeyeceğim, iş bitti. Ne olsun? Bilmiyorum diye sen nese orada Turalon xatırına deyib. Orada nese öyle bir şey olub? Ne danışırsan nese? Tural da gelmişti bize onun könlünü almağa. Nese xatırına deyib. Bu ağılsız da o dəqiqə yumuşalıb. Başa düşmədim ben. Ne məsələdir ki? Burada başa düşməməli ne var ey? Bacındır da, Turalı görəndə əriyir. Ama bu nə söz deyirsən, bacım haqqında əriyir nədir? Hikmət, qoy deyim sən də bil, onsuz da işitəcəksən. Bacın Turalı sevir. Hə?
gələyim. Mən gəlmişəm, Tahir. Aç qapını. Bilirəm də, oradasın, aç qapını. Nəyə gəlmişsən yenə bura, çıx get. Necə, niyə gəlmişəm? Səni görməyə, qızımızı görməyə. Açdı, aç danışaq. Danışmaq istəmirəm, Tahir, çıx get. Olmadı ki sanki. Aç da bu qapını. Aç danışaq. Mələk. Tahir, çıx get buradan. Aç bu qapını. Ay mələk. Qapını aç. Qapını aç deyirəm, evi uçurmayın başıma. Mələk. Aç qapını. Qapını aç deyirəm. Aç qapını. Mələk. Tahir.